İntensiv yağıntıların kanalizasiya sistemlerinin fəaliyyətinə yaratdığı problemlerin aradan qaldırılması məqsədilə kompleks tədbirlərin icrasına başlanılıb. Hazırda Azərsu Açıq Səhmdar Cəmiyyətinin mütəxəssisləri tərəfindən tullantı su sistemlerinin istismar vəziyyəti öyrənilir, kollektorlar və xətlərə toplanan bərk tullantıların təmizlənməsi işləri həyata keçirilir. Təsdiqlənmiş tədbirlər planına uyğun olaraq cari ilin avqust ayından başlayaraq Bakı şəhərinin əsas daşıyıcı kanalizasiya kollektorları və xətləri, baxış quyuları və yağış barmaqlıqlarının yuyularaq təmizlənməsi, onların bərk tullantıların təmizlənməsi işləri aparılır. Ötən müddətdə 630 kilometr tullantı su xətlərində 42.000-dən çox baxış quyusunda və barmaqlığında təmizləmə işləri aparılıb. İntensiv yağıntılardan sonra kanalizasiya kollektorları, xətləri və yağış barmaqlıqlarında toplanmış bərk tullantıların izlenmesi, onların yuyulması işleri tekrar hayata geçirilir. Qeyd edək ki, payız-qış mövsümünə hazırlıqlar çərçivəsində kanalizasiya sistemlerinde təmizlənmə işleri aparılsa da, intensiv yağıntılardan mövcud sistemler yeniden bərk tullantılarla dolur. Xətlərdə bərk tullantıların yığılması şəbəkə və kollektorların istismarını çətinləşdirir və onların ötürmə qabiliyyətini xeyli azaldır. Bununla əlaqədar Bakı şəhərinin Səbail, Yasamal, Nəsimin, Ermanov, Sabuncu və Binəqədi rayonlarında, həmçinin Sumqayıt və Xırdalan şəhərlərində su basma riskləri olan nöqtələr müəyyən edilərək təmizləmə işlərinə başlanılıb. Demək olar ki, kifayət qədər yay mövsümündə formalar üçün bərk tullantılar yağış barmağında kifayət qədər çoxlu təşkil edir və bunlar xüsusun maşın vasitəsilə suğurlaraq ərazidən kənarlaşdırılır, xəttin funksionallığı tam təmin olunur. Ən çox çirklənmə halları şəhərin tikinti aparılan əraziləridir. Hansı ərazilərdə ki, daha çox yük maşınları, qum, daş maşınları ki, hərəkətli olurlar, onlar da o hissələrdə daha çox sürüklənir, çirklənməyə məruz qalırlar. Ona görə ilkin öncə şəhərin mərkəzi ilə bərabər olaraq o ərazilər tərəfindən baş kəsilir, çirklənmə dərəcəsi müəyyənləşdirilir və tədbirlər görülür. Yığılmış bərk tullantıların çıxarılması xüsusi texnika vasitəsilə həyata keçirilir. Kollektorlara yüksək təzyiqlə su vurularaq çöküntülər təmizlənir və lil-soran qurğu vasitəsilə çıxarılır. Kollektorların, xətlərin və yağış barmaqlıqlarının təmizlənməsi mövcud infrastrukturun tam gücü ilə işləməsinə gətirib çıxarır. Bununla da xətlərdəki tutulmaların qarşısı alınır və yağıntılar zamanı yaranan suların normal axıdılması təmin olunur. Kollektorlarla yanaşı kiçik diametrli daşıyıcı tullantı su xətləri və yağış barmaqlıqları da bərk məişət tullantılarından mütəmadi olaraq təmizlənir. Eyni zamanda kanalizasiya nasos stansiyalarının istismar vəziyyəti bir daha yoxlanılır, ehtiyac olan nasoslarda və digər hidrotexniki qurğularda sazlama işləri aparılır. Qeyd edək ki, bu işlər Abşeron yarımadası ilə yanaşı regionlarda da həyata keçirilir.